Moskvada Mendeleyev adına Rusiya Kimya Texniki Universitetinə bomba qoyulması ilə bağlı məlumat daxil olub. Bildirilir ki, Ali Məktəbdə partlayış təhlükəsi ilə əlaqədar 2300 nəfər təxliyə edilib. Yerli Telegram kanalları universitet rəsmilərinin partlayıcı qurğu ilə bağlı anonim məlumat aldıqlarını yazıb. Eyni məlumatın Moskvanın daha 3 ali məktəbinin Bauman adına Texniki Universitet, Moskva Nəqliyyat Universiteti və Pedagoji Universitetin elektron ünvanına gəldiyi qeyd olunur.